müzakirə olunub. Azərbaycanda koronavirusla bağlı fövqəladə vəziyyət elan etməyə ehtiyac yoxdur. Bu barədə Milli Məclisin Səhiyyə və Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitələrinin birgə iclasında bildirilib. Qeyd olunub ki, indiyədək xəstəlik aşkar olunmadığı üçün 711 şəxs karantindən evə buraxılıb. İndiki ölkədə 1500-ə yaxın insan koronavirus təhlükəsi ilə bağlı karantinə alınıb. Bu məqsədlə 4200-ə qədər müayinə aparılıb. Xəstəliyə aşkar olunmadığı üçün 711 şəxs karantindən evə buraxılıb. Hazırda 560 nəfər nəzarətdədir. Onlardan 25-i xarici vətəndaşdır. Karantinə alınanlardan 25 nəfər də virus aşkarlanıb və müalicəyə cəlb edilib. Artıq onlardan 7-si sağalaraq evə buraxılıb. Bir nəfər dünyasını dəyişib. Hazırda 17 nəfərin müalicəsi davam etdirilir. Vəziyyəti ağır olanlar Bakıda, daha yüngül halda olanlar isə rayonlardakı xəstəxanalardadır. Nazirlər Kabineti yanında operativ qərargahın üzvü Təbbin İdarə Heyətinin sədri Ramin Bayramlı bildirdi ki, hökumət ölkədə pandemiyanın qarşısını almaq üçün vəziyyətə uyğun bir neçə plan hazırlayıb. Bu şəkildə bizim COVID-19 xəstəliyinə şübhəli şəxslərin müalicəsi və karantinə saxlanılmasına dair plan var və bu planda A planı var, B, C, D, Y və F planı deyə plan var. Ramin Bayramlı onda bildirdi ki, tibb məsələləri ilə yanaşı paytaxtdakı atletlər kəndinin də karantinə alınanların istifadəsinə verilməsi nəzərdə tutulur. Müzakirələr zamanı virus təhlükəsi ilə bağlı psixoloji gərginlik keçirənlərə kömək göstərmək məqsədi ilə qaynar zəng xidmətinin yaradılması təklif edildi. Həmçinin ölkədə fövqəladə vəziyyət elan edilməsi təklifi də səsləndirildi. Gələk bir fövqəladə vəziyyət ola ki, orada karantin elan olunur. Bunun üçün ölkənin ya bütün ərazisində ya ayrı-ayrı yerlərində fövqəladə vəziyyət elan olunur. Fövqəladə vəziyyət rejimi elan olunsun sözü cəmiyyətimizdə səsləndirilməsin. Millət vəkilləri tərəfindən səsləndirilməsin. İnanın, bu cəmiyyətdə panikanı daha dərinləşdirəcək. İclasda koronavirus epidemiyası ilə mübarizə aparmaq üçün inzibati xətalar və cinayət məcəllələrinə dəyişiklik edilməsi təklif edildi. Belə ki, epidemiya əleyhinə rejimin sanitariya, gigiyena və karantin rejimlərinin pozulmasına görə fiziki şəxslər 200, vəzifəlilər 2000, hüquqi şəxslər isə 5000 manata kimi cərimə olunacaq, yaxud bir aya kimi həbs olunacaq. Eyni əməllər insan ölümünə və ya digər ağır cinayətlərə səbəb olduqda isə 5 ilə kimi həbs nəzərdə tutulur. Müzakirələrdən sonra qanunvericiliyə təklif olunan dəyişikliklər Milli Məclisin plenar iclasına tövsiyə edildi. Elmar Əbilov, İlham Abbasov, İTV Xəbər.